Əvvəla izləyicilər, salamlarım. Beyləqan rayon təhsil şöbəsinin müdiri vəzifəsini icra edən Həsən Həşimovun fəaliyyətindəki neqativ hallar barədə dəfələrlə mən çəkilişlərdə izləyicilərimə bildirmişəm və qeyd etmişəm ki, Həsən Həşimovun keçmişi qaranlıq olan bir şəxs, yəni keçmişdə keçmişi hərbiçi olaraq və hərbiçi olan zaman barəsində cinayət işi olmuş şəxs, yəni Lerik rayonunda cinayət işi olmuş şəxs nə cür, hansı yollarla, kimlərin dəstəyi ilə bugün Beyləqan rayon təhsil şöbəsinə, təhsil müdiri vəzifəsinə gətirilmişdir. Və burada paradoksal halından ibarətdir ki, heç bir pedagoji fəaliyyəti həyatı boyu olmamış bir hərbiçi və o hərbiçi ki, onun fəaliyyətində bağışlanılmaz səhvlər olmuşdur. Həmin hərbiçi heç bir fəaliyyəti olmadan Beyləqan rayon Çəmənli kəndində nə cür gəlib 10 il məktəb direktoru işləmişdir. Və bu arada qeyd etmək istəyirəm ki, Beyləqan rayon Çəmənli kəndində, yəni Həsən Həşimovun direktor, 10 il direktor işlədiyi kənddə mən dəfələrlə müraciətlər edirəm, lakin bu müraciətlərə yetərincə baxılmır. Gəlib araşdırmalara aparılsa, görürlər ki, bugün Çəmənli kəndində həmin məktəbdə hansı köklü qanun pozuntuları vardır və həmin qanun pozuntularını yaratmış 10 ildə həmin qanun pozuntularına yol açmış və o qanun pozuntularını yaratmış şəxs bugün hansı keçmiş fəaliyyətinə görə Beyləqan rayon təhsil şöbəsinə müdür vəzifəsinə təyin olunur. Qeyd etmək istəyirəm ki, mən Azərbaycan Respublikasının təhsil nazirinin mavini Möhbət xanımım Beyləqan rayonunda bütün regionun təhsil işçiləri ilə görüşü zaman mən orada ona bildirdim və xahiş etdim ki, Həsən Həşimov barəsində araşdırmalar aparılsın. Amma bu günə dək mənim və bütün medianın Həsən Həşimov barədə bar-bar bağırmasına baxmayaraq, Həsən Həşimov başına aşağı salaraq öz işində işləyir. Necə ki, Çəmənli kəndini, Beyləqan rayon Çəmənli kəndini bərbat etmişdir. Bugün Beyləqan rayon təhsilini bərbat edir və bu insan, yəni toxunulmazlıq şəraitində öz fəaliyyətini davam etdirir. Biz Beyləqanlılar Həsən Həşimovun Beyləqan rayon təhsil şöbəsinə, təhsil müdürü gətirilməsinə, gətirildiyi gündən etirazımızı bildirmişik. Bu gündə etirazımızı edirik. Xahiş edirik. Medianı adət yuxarı qurumlar nəzərdə götürsünlər. Həsən Həşimov barədə söylədiyimiz faktları araşdırsınlar və mənim özümlə əgər ki, əməkdaşlıq edib adiyyəti qurumlar Həsən Həşimovun bugünkü, dünənki fəaliyyətini araşdırmaq istəsələr, mən onlarla əməkdaşlıq edərək Həsən Həşimovun keçmiş fəaliyyətindəki neqativ halları da ortalığa çıxarmağa hazıram. Diqqətinizə görə təşəkkür edirəm.